bugün Şuşa bir başqadır. Bir vaxtlar işğal altında olan cənnət göşəmizdə indi təntənəli şəkildə Novruz bayramı qeyd olunur. Qafqaz İnfonun məlumatına görə Novruz şənliyinin ünvanı Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə aksiya keçirilən ərazidir. Sözü gedən ərazidə aksiya iştirakçıları üçün bayram tonqalı qalanıb, səhnə qurulub. Aksiya iştirakçıları DJ Kənanın müşayiəti ilə tonqal ətrafında yallı gedirlər, rəqs edirlər. Qeyd edək ki, sabah da aksiya iştirakçıları üçün Novruz şənliyi davam etdiriləcək. Bayram münasibətilə təşkil olunacaq konsert proqramında xalq artisti Röya Ayxan, müğənnilər His, Nuri Sərinləndirici çıxış edəcəklər. Həmçinin bayram aşları da açılacaq.